Salam dostlar, mənim adım Emin Quludur və bugün mən sizə 20 gündə İngilizcə kitabımı təqdim etmək istəyirəm. 20 gündə İngilizcə kitabı 3 bölmədən ibarətdir. Giriş bölməsi, 20 gündə İngilizcə bölməsi və bir də bonus bölməsindən ibarətdir. Giriş bölməsinə baxaq. Giriş bölməsi kitabın daxilində olan bütün hissələr və onların bir-biri ilə olan ardıcıl əlaqələnməsini izah edən elmi bir hissədir. Giriş bölməsi dilin nə olduğunu, necə yarandığını, oxucunun bu kitabdan necə istifadə etməli olduğunu və bir də qrammatika və onun quruluşunu, eləcə də sözlər və onları necə öyrənmək lazım olduğunu izah edir. Bundan başqa kitabın hər bölməsinin sonunda suallar verilmişdir. Bu suallar xüsusilə bizim metodun önəmli bir hissəsini təşkil edir. Bütün bu mövzuların hamısı kitabın daxilində geniş formada verilmişdir. Elə isə gəlin onlara mündərəcətdə baxaq. İndi isə keçək ikinci bölməmizə, 20 gün bölməsi. 20 gün bölməsi 3 hissədən ibarətdir. Qrammatika, sözlər və suallar. Əlbəttə sizə demişdik ki, suallar çox önəmlidir, çünki o metodikamızın bir hissəsini təşkil edir və o sualları əzbər öyrənmək çox önəmlidir. İngilis dilinin qrammatikası 20 gündə 4 hissəyə bölünmüş olaraq verilib. Feillər, modal feillər, əlavələr və zamanlar. Onlar bərabər paylanmış olaraq verilmişdir 20 gündə. Sözlər isə 3 hissəyə bölünmüş olaraq verilib. Sözlər, bura isimlər, saylar, sifətlər və s. daxildir. Feillər, istər qaydalı, istər qaydasız olsun, hər biri 3 zaman formasında tərcüməli olaraq verilmişdir. Feillərdən sonra gələn ifadələr bölməsi olduqca önəmlidir, çünki o cümlə quruluşunda çox böyük rol oynayır. Cümlə quruluşu özü 2 hissədən ibarətdir, clause və ifadələr. Clause ən asan cümlə quruluşu deməkdir, bu haqda sonra danışacaq. Amma ifadələr isə məhz hər günün, yəni 20 günün hər birində sözlərlə birgə verilmişdir. Bu ifadələr əzbər öyrənilməlidir. Çünki cümlə quruluşunda ifadələri qurmaq, clause qurmaqdan daha çox vaxt alır, insanı daha çox çaşdıran o hissədir. Çünki 4 hissədən ibarət olur. İsmin özü, artikl və yaxud da mənsubiyyət əvəzliyi, sifət və söz önləri. Bunları bir yerdə kombinasiya halında tez-tez deyə bilmək cümlə qurma prosesini çox asanlaşdırır. Və bütün bu şeylərin hamısını gözəl səsləndirilmiş şəkildə kitaba daxil olunmuş diskdə eşidə bilərsiniz. Daha sonra isə bu kitabda 20 gündə İngilizcə metodu ilə yanaşı mənim daha bir metodum verilib ki, onun ana metoda heç bir aidiyyatı yoxdur. Bu metodun adı bir mətndə dildir. Bu, unikal bir metoddur. Elə bir metoddur ki, dilin bütün ünsürlərini, bütün tərkib hissələrini bir mətndə birləşdirir. Bir mətni əzbərləməklə siz dilin bütün hissələrini dərk edirsiniz. Qrammatik quruluşları, ifadələri, sözlərin istifadə qaydalarını, zamanları və s. İndi isə gəlin 3-cü bonus bölməsinə baxaq. Niyə adını bonus bölməsi qoymuşam? Çünki bu əlavə bir bölmədir. Burada dilə tam fərqli bir baxış var. Yəni, verdiyim metoddan əlavə olaraq bu bölmədə dil xəritə halında verilir. Yəni, dilin bütün ingredientləri, mötərizədə, yəni içəriyi, yəni dilin tərkib hissəsi tam başqa ardıcıllıqla verilmişdir. Dostlar, bir şeydən tam əmin ola bilərsiniz ki, bu indiyə qədər gördüyünüz bütün digər dil öyrətmə metodlarından tam fərqli bir metoddur. Çünki bu standart dil öyrənmə metoduna yanaşma deyil. Yəni, dil öyrənmə metoduna standart yanaşma deyil, onu demək istəyirəm. Çünki bu uzun illər müxtəlif dilləri öyrənərək ortaya çıxartdığım, yəni istər təsadüfdən olsun, istər zamanla keçdiyim yolun bir nəticəsi olaraq ortaya çıxmış olan bir metoddur. Buna 120 ilimi vermişəm və ola bilər sabah bundan daha yaxşısını yazdım, amma bugünə qədər yaza biləcəyim ən yaxşı kitabıydı bu. Buyurun, istifadə edin.